Ermənistanın baş naziri Nikol Paşinyan fevralın 25-də öz Facebook səhifəsindən canlı yayıma çıxaraq Ermənistanda hərbi çevrilişə cəhd olduğunu bildirib, o tərəfdarlarını meydanlara çağırıb, yürüyüş zamanı meqafonla çıxış edib, ordunun xalq və baş nazirə tabi olduğunu bildirib. Eyni zamanda da müxalifətin azadlıq meydanında çox milli mitinqi davam edib. Məsələ ilə bağlı politolog Nəzarət Məmmədov Akalonça bildirib ki, Ermənistanda baş verən proseslər Rusiyanın planı ilə baş verir və Rusiya bununla da qərbə mesaj verir. Həmçinin politolog bildirib ki, eyni proseslər digər MDB dövlətlərində də baş verəcək. Ermənistanda baş verən proseslərin bir sıra səbəbləri var. Təbii ki, daxili səbəblər, xarici səbəblər. Lakin indi proseslərin bu dərəcəyə gəlib çatmasında və belə qızışmasında xarici, ən əsas xarici səbəb Rusiya amilidir. Bildiyiniz kimi Rusiya Ermənistanı özünün bir arxabağçası hesab edir, bir əyalət hesab edir. Necə ki Azərbaycanı, necə ki Gürcüstanı, Moldova, Ukrayna və digər postsovet ölkələrini. Vatikan Respublikaları çıxmaq şərtilə. Onun keçmiş Sovet Respublikasını özünün bir əyalət hesab edir və Ermənistanda onun icazəsi olmadan Paşinyanın hakimiyyətə gətirilməsini Rusiya qəbul edə bilmir. Bunu bir pis prezident hesab edir ki, bu bir pis nümunə ola bilər. Digər postsovet ölkələrinə də bu sıçraya bilər ki, hansılarda ki, artıq bu proseslər baş veribdir. Və Ermənistan baş qərargahının biz buna hesab edə bilərik. Rusiya baş qərargahının Ermənistandakı filialı bir şöbəsi kimi görə bilərik. Çünki Ermənistanın özünün baş qərargahı, müdafiə naziri yoxdur. Bu, Rusiyanın tabiçiliyində olan Ermənistana aid silahlı qüvvələrdir ki, hansı ki birbaşa Rusiya Moskvaya tabidir. O, Moskvanın təhriki ilə Ermənistan baş qərargahının ölkənin baş naziri Nikol Paşinyanın istifasını tələb etməyi Rusiyanın birbaşa Ermənistana hərbi müdaxilə təhdididir, hərbi çevrilişə təhdididir. Məhz baş qərargahın əli ilə bunun edilməsi Rusiyanın Ermənistanda hərbi çevriliş edə biləcəyi xəbərdarlığıdır. Və təbii ki, Paşinyan da buna cavabsız qalmayaraq öz tərəfdarlarını meydana çağırdı. Bu, əslində Ermənistan ərazisində Rusiya ilə Qərb arasında, xüsusilə Amerika Birləşmiş Ştatları arasında gedən güc savaşıdır. Güc savaşının növbəti mərhələsidir, bir təzahürüdür. Və hesab edirəm ki, Putin bunu Amerikanın Rusiyada Navalnaya dəstəkləyərək Putinə təhdidinə cavab olaraq bu addımı atdı. Yəni, Rusiya Amerikaya göstərmək istəyir ki, siz Moskvada etiraz aksiyaları təşkil edinizsə, biz də sizin dəstəyinizlə hakimiyyətə gələn digər postsovet ölkələrində, o cümlədən də Ermənistanda bu cür qarışıqlar yarada bilərik. Yəqin ki, Paşinyan Ermənistanda o qədər hakimiyyətdə qalacaq ki, o qədər ki, Qərb, ABŞ onu israrla dəstəkləyəcək və yəqin ki, dəstəkləyəcəklər. Çünki artıq Qərbin Azərbaycanın əli tamamilə üzüldü. Nəzərə alsaq ki, Azərbaycan hakimiyyəti Rusiya qoşunlarının Dağlıq Qarabağda yerləşdirilməsinə icazə verdi. Və bundan sonra artıq ABŞ-ın Qafqazda balans siyasəti demək olar ki, yoxdur və Azərbaycanda balans siyasəti artıq yoxdur. Azərbaycan bir mənalı sürətdə Rusiyanın bir əyalətinə çevrildi. Rusiya zaten bürokratik sistemdə və digər yerlərdə güclü idi. Ordu da çox güclüdür. İdi və indi də elədi. Və Rusiya qoşunlarının gəlməsi bu bir daha təsdiqlədi ki, Azərbaycan Rusiyanın nəzarətində olan bir ərazidir. Ermənistanda Rusiyanın nəzarətindədir, amma Ermənistanda Paşinyan buna imkan vermir və Rusiya onu özünə layiq olan bir şəxslə əvəz eləmək istəyir ki, hər iki Qafqaz Respublikası həm Ermənistan, həm Azərbaycan tamamilə Rusiyanın nəzarətində olsun və orada Rusiyanın maraqlarına təhlükə törədən Paşinyan kimi bir adam hakimiyyətdə olmasın. Lakin Qərb buna imkan verməyəcək və indiki dövrdə Qərbin elə Qafqazda tək ümidi onsuz da Paşinyandı. Ermənistandakı hakimiyyətdir, çünki Gürcüstanda müxalifət düzdür, Qərb yönümlüdür, amma hakimiyyət Rusiya yönümlüdür, Azərbaycanda da hakimiyyət Rusiya yönümlüdür. Və yalnız Ermənistanda baş nazirin qərbin adam olması Amerikanı badar eləyəcək ki, Paşinyanı daha artıq dəstəkləsin. Və beləliklə də özünün maraqlarını qismən də olsa Qafqazı təmin edə bilsin.
Düşünürəm ki, Paşinyan yalnız hərbi çevriliş yolundan cəhd edə bilərlər ki, bu da aşkar qanun pozuntusudur. Çünki xalqın iradəsindən, seçimindən hakimiyyətə gələn bir prezidentin ordunun, baş nazir ordunun devirməsi əlbəttə ki, qeyri-qanun bir addımdır, antikonstitusional addımdır. Ermənistan bizim düşmənimiz olan bir dövlət də olsa, amma biz proseslərə hüquq baxımından qiymət verməliyik. Bununla da Rusiya indi böyük əlində Navalny məsələsinin cavabını qərb yönümlü bütün sovet, Rus sovet ölkələrində verməyə çalışacaq və proses Ermənistandan başlayıbdır. Və Azərbaycandan vəzifəli şəxslərin gedib Aray Qartunyanla da görüşməsi təbii ki, Rusiyanın planı idi, Rusiyanın xeyir duası ilə və göstərişi ilə tapşırılma baş vermişdi, buna şübhə yerimiz yoxdur. Məqsəd də Arayik Arutunyanı və Qarabağ klanı Ermənistan siyasi hakimiyyətində rolunu, nüfuzunu artırmaqdır. Və zülməramlılar əgər bu qədər Dağlıq Qarabağda erməni separatçılarına dəstək verirsə, burada da bir məqsəd Dağlıq Qarabağda erməniləri dəstəkləyib, onu Ermənistandakı siyasi hakimiyyətə qarşı hazırlamaq, qarşı qoymaqdır. Bir məqsəd Azərbaycanı qarşıdırsa, bir məqsəd də Ermənistan siyasi hakimiyyətinə yenidən Qarabağ klanını gətirib yamamaq, sırmaqdır. Bu baxımlar regionda mürəkkəb proseslər gedir. Təəssüf edirəm ki, Azərbaycan Rusiyanın bu oyunlarında alət qismində iştirak edir. Azərbaycan balanslı siyasət mövqeyindən çoxdan uzaqlaşıbdır və qərbin maraqları nəzərə almadan daha çox Rusiyanın dediyinə oturub durur. Və artıq Azərbaycanda bütövlükdə 5-ci kolon deyilən bir qüvvələrin qələbə qazandığını demək olar. Ermənistanda isə hələ bunun mübarizəsi gedir. 5-ci kolonla qəlbönümlü qüvvələr, Paşinyan rəhbərliyi altında demokratik qəlbönümlü qüvvələrin hakimiyyət mübarizəsi davam edir.